Hər vaxtınız xeyir olsun möhtərəmlər. 2 gündür arılar üzərində işləyirəm. Açığı video çəkməyə vaxtım yoxdur. Amma iş əsnasında 1-2 məqam oldu ki, bunları mütləq paylaşmaq lazımdır deyə düşündüm. Ona görə də telefonla da olsa bir videoya çəkim dedim. Daha bilmirəm necə düşürəm, çünki ekranda nə olduğu haqqında heç bir fikrim yoxdur. 2 gündür arılara baxıram və diqqətimi bugün bir şey çəkir. İndi sizə çəkib yaxından göstərəcəm. Bütün arxanada 30-dan çox arı var. 30'dan çox arının içində sadəcə 3 tənəsi. Həqiqətən də baxanda bilirsən ki, bu arı işləyir. O birilərdə o aktivlik yoxdur. Amma bu 3 arının fərqi nədir? Bu 3 arının fərqi odur ki, onlara dünən mən mərtəbə atmışam. İndi arılara da baxa-baxa gedirəm. İçərisində arıların yeri yoxdur. Ya yumurta atıblar, ya qapalı bala var, ya gülənlə doldurublar, ya da ki nektarla. Artıq arının yumurta atmağa heç bir yeri yoxdur. Divarlara belə yumurta atıblar. Divar çərçivələrə belə. Nə demək istəyirəm? Yəni niyə başınızı ağrıdıram? Ümumiyyətlə son zamanlar peşəkar arıçıların ən çox tövsiyə elədiyi şeylərdən biri odur ki, arını sıx tutun. Bu sıx tutmaq yaxşıdır. Buna etirazım yoxdur. Amma çox diqqətli olmaq lazımdır. Bəzən bir gün belə arı üçün çox şeyi dəyişir. Vaxtında heç olmasa bir çərçivə boş yerlə, bir çərçivə artıqla işləmək daha yaxşıdır. Bəlkə də qışda sıx çalışmağın faydaları çoxdur. Amma yazda, yayda, mövsüm vaxtında heç olmasa ən azı bir çərçivə artığı ilə, boş bir çərçivə olsun. Bu cürə işləməyin faydaları var. Çünki baxıram, indi sizə göstərəcəm. Bu 3 ailəyə dünən mərtəbə vermişəm. İndi bunların işləməyinə də baxın. Bir də digərlərinin işləməyinə baxın. Ekrana inşallah düşür. Bütün arxanada mən müşahidə aparıram. Yəqin ki, buradan siz bəlkə də fərqi də hiss eləməyəcəksiniz. Neçə gündür baxıram, niyə güləm daşımırlar deyə düşünürdüm. Sən demə yerləri yox imiş heyvanların. Amma bu gündən həm işləmə şəkillərindən, həm güləm gətirmələrinə baxıram. Bunların kifayət qədər artıq boş yerləri olduğuna görə, içəridə də kifayət qədər işçi qüvvəsi olduğuna görə, çöldə də gəlir var, arı işləməyib nə qıracaq ki? Amma yeri olsa işləyəcək, yeri olmasa hara işləsin, nə işləsin. Buna istəyirəm ki, xüsusilə də yeni başlayan arçılar diqqətləsinlər, təcrübəli arçılar onsuz da bilirlər məsələnin məğzini, mahiyyətini. Bu videomuz bu qədər. Təşəkkürlər diqqətinizə görə.